Allah rəhmət eləsin milli qəhrəmanımıza, Ramiz Qəndərin və bütün şəhidlərimizin ruhu şaddır. 28 il öncə Ramiz Qəndər demişdi ki, yalnız mənim ölümün üzərindən, cəsədimin üzərindən erməni keçə bilər Şuşaya. O vuruşdu, ləyaqətlə vuruşdu, şəhid oldu və komandiri olduğu batalyondan da 158 nəfər şəhid oldu və yalnız bundan sonra Şuşa işğal olunmuşdu. Bir il bundan öncə isə Ramiz bəyin həmin o şücaətli döyüş yolu ilə ruhlanmış Azərbaycanın yeni gəncliyi xüsusi təyinatlı qüvvələr başda olmaqla hərb tarixinə yeni bir səhifə yazdılar. Dişlə, dırnaqla həmin əziz Şuşamızı azad elədilər. Ramiz bəyin 1-ci və 2-ci Qarabağ savaşında canını bu millətə, bu dövlətə qurban vermiş bütün şəhidlərimizə Allah rəhmət.